Gözəllik qurbanına çevrilən məşhurlar. Reyhan Müslümov, qadın başına nələr gəldi? Axırıncı telefon söhbətimiz mənim adımdadır. Dedi ki, qorxuram. Məni doğrudan hiss eləmişdir. Afət Rahil qızının başına gələn dəhşət. Beynimdən artıq çiklər gəlirdi. Axırıram, qışqırıram belə. Uzun illər efirlərdən qaçan sənətkar. Məsələn, yadımdan çıxmışsın, amma mən sizi o qədər çox istəyirdim. İncikliyinə səbəb.